Gözəlliyondur, toxquzu tondu deyirlər. Mövsümə uyğun olaraq insanların geyimlərini dəyişməsi marağı deyənləri özündə tam əks etdirir. Dəbli ayaqlaşan xanımlar və bəylər artıq 2013-cü ilin yay-yay kolleksiyasında hansı geyimlərin və rənglərin dəbdə olacağını düşünürlər. Ən çox mövsümə görə dəyişirəm. Bir də ki, irəklərdə çox fərqli geyinirəm. Klassik geyinirəm, sadə işə əlaqədar olaraq idman stilində qara rənglərə üstünlük verirəm. Belə sadəliyə üstünlük verirəm. Elə məfsumə görə, yəni uyğun geyinim ki, qoy uyğun olsun. Klassik geyim növünə ən çox üstünlük verirəm. Bu bizəki insana nə yaraşır, yəni qadına nə yaraşır, məə ilə gəlir ki, yəni ən vacib odur ki, nə yaraşırsa onu geyinmək vacibdir. Bilin rəngi də ki, özünüz bildiyiniz kimi qara rənglər, ə, narıncı rəngləri, sinir rəngləri də ağ, əlvan rənglər dəbdədir. Qadınlar biraz qamarlıq şəkildə geyinmək istədilər. E, Kişilər də ki, sadə bir model istədilər. Sürgü zamanı məlum oldu ki, istər xanımlar, istərsə də bəylər də boyaqlaşsalar da, sadə və klassik geyimlərə üstünlük verirlər. Modalyer Gülərə Xəlilovun sözlərinə görə, bu il açıq rənglərə, qırmızı və onun bir çox çalarlarına, alı rəng, sarı, ağ, qara, boz rənglərə üstünlük veriləcək. Üzərində gül ornamentli naqışları, rəngarəng geyimlər göz oxşayacaq. Üstü parıltılı, ipək, pambıq və aslas parçalar da öz aktuallığını qoruyacaq. Şi geyimlərində isə əsasən idman üslubu və rəngarəngliyin dəbdə olmasına baxmayaraq klassik üsluba dətinli veriləcək. Şalvarlı kostyumlar, 70-ci illərin ciri, həcmli jakət forması, çiyinlərdə yəni iri həcmli plekslərin olması, asimetrikli qısa ətək formaları, çox asual olacaq enli şalvarlar, şərq üslubunda olan şalvarlar, xarandaş ətəklər unikalar, ətəyi enli və qəlifə şalvarlar, ətəyi daralan, ütü xəttli olan şalvar formaları gördüz. Ümumiyyətlə təsad edədiyimiz zaman bir çox formaların gündəmdə olduğunu görürük. Xanımbarların geyimini tamamlayan aksessuarlardan biri də ayaqqabı və çantalardır. Bu ildə hündürdaban və müxtəlif formalı ayaqqabılar öz aktuallığını qoruyacaq. Ötən il çanta və ayaqqabı ayrı-ayrı rənglərdə götürülürdüsə, bu il eyni rəngdə olacaq. Aksessuarlara gəlincə isə hər bir xanımın yetərincə aksesuarı olmalıdır. Əgər geyim sadə olarsa, aksesuarlarla onu vəziyyətdəbli görünmək mümkündür. Lakin nə qədər dəbli geyinib, moda ilə ayaqlaşsaq da, zövqümüzə və özümüzə yaraşan geyimlərə sündüly versək daha məqsədəuyğun olar. Sülfiyə Firudinqızı, Ceyran Ələkbərova, Cümşüt Məmmədov, Ramin Quliyev, TTV